Bugün Vitan ailesinden geleceğin daha bir iki dəşkərini evə yola salırıq. Yaşadığımız bu günlər yaddaşlarda tarixdə qalan günlərdəndir. Bu günlərdir ki, 30 il bundan öncə erməni işğalçıları tərəfindən alınmış torpaqlarımız bugün iki dəşkərlərimiz, yenilməz ordumuz tərəfindən bizə qaytarılır. O əskərlərimiz ki, qanı, canı bahasına bu günlərin torpaqlarımızı alır. O əskərlərimiz ki, 20-30 il bundan öncə doğulublar, o torpaqları görmədən, amma o torpaqları özlərinə vətən hesab edərək bu günlərim o torpaqları bizə qaytarırlar. Və bugün arxa cəbhədə o igidlərimizin davamçılarının doğulmasında əməyimizin olduğu üçün biz çox sevinirik. Bu bizim üçün şərəfdir, bu bizim üçün qürurdur. Nə deyirlər, aslanın balası da aslandır. İnşallah bugün dünyaya gələn körpələrimiz sağlam əqidəli, igid, vətənpərvər, imanlı övladlar olacaqlar. O övladlar ki, böyüyərək hər bir Azərbaycan qadınını əlinə silah alaraq müdafiə edəcəklər. Əskər göndərməyəcəklər, qadınların əlinə silah verməyəcəklər. Məhz müdafiə edəcəklər. Bu şanlı günlərimizi yaşadığımız üçün Ali Başkomandanımız İlham Əliyevə, qüvvətli ordumuz, igid əskərlərimizə təşəkkürümüzü bildiririk. Şəhid anaları qarşısında baş əyirik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.